Paşinyanın yol həyat yoldaşı Anna Kapyan bir neçə laptopla birlikdə getmişdi Ukraynaya, xatır uşaqlara payladı və Ermənistanın Ukraynaya dair fikirlərini bir mənalı şəkildə ifadə etmişdi ölkənin ikinci xanımı olaraq. Yəni baş nazirin xanımı ölkənin ikinci xanımıdır və hal-hazırda Ermənistanla Ukrayna arasında demokratik cəbhənin və düşərgənin birləşməsi, yəni köhnə Sovet respublikaları arasında demokratik cəbhənin birləşməsi və möhkəmlənməsi uğrunda latent gizli proseslər gedir və bunu heç də hər dəfə demək açıqlamırlar mətbuata, beynəlxalq mətbuata və Ermənistan hal-hazırda elə bir mərhələyə gəlib çatıb ki, Azərbaycanın, Gürcüstanın, yəni Qafqaz ölkələrinin və həmçinin ətraf ölkələrin qərbdəki dövlətlərin buradakı proseslərə müdaxiləsinə dair mövqeyini bildiyinə görə Ermənistan çalışır ki, manevr eləsin bu məsələlərdə və xüsusilə bilirsiniz, ötən ilin sentyabr ayından sonra, bir günlük əməliyyatdan sonra yüksələn xətt üzrə inkişaf edən bir demarş siyasəti var Ermənistanın və bunu dəfələrlə ifadə ediblər ki, biz bu siyasətimizdən geri addım atmayacaq. Mən elə gəlir ki, siyasi, diplomatik və hətta hərbi, yəni bilirsiniz, silah idxalında diversifikasiya edir Ermənistan və hətta hərbi kəşfiyyat bu məsələlərdə Ermənistan həqiqətən də Rusiyadan məsafələri uzatmağı qarşısına məqsəd qoyub və artıq simvolik məsələlərə keçir. Bilirsiniz, bu çəyə getmək müharibə bitməyib. Rusiya elan edir ki, oralar demək, Rusiyanın əraziləridir. Bilirsiniz ki, Azərbaycana da bir eyham vurmuşdular bu yaxınlarda. Səhv etmirəmsə, ya Qaluzin, ya Karasin demişdi ki, Azərbaycan da diplomatik nümayəndəliyi açsın Donbas vilayətində. Yəni, burada beynəlxalq hüquqa əsaslanan sərhədlər anlayışı, diplomatik münasibətlər anlayışı Rusiyanın pəncərəsindən dəyərləndirilməliymiş kimi belə bir tələb var artıq Moskvadan region ölkələrinə və region ölkələrindən də müvafiq qaydada reaksiyalar var. Region ölkələrindən belə bir belə deyək, istək içində olduğu halda Rusiya, Ermənistan bu məqamda, yəni Ermənistan nümayəndələrinin bu çaya səfər eləməsi və Rusiyanın Ermənistana nota verməsi əslində bu qədər Ermənistanın hər şeyi gözü aldığını ortaya qoyurmu, yoxsa bunu xırda detal kimi biz əslində şərh etməliyik? Həm də Ermənistan, mən elə gəlir, çox mühüm addımdır. Niyə? Ermənistan hal-hazırda özünün ərazi bütövlüyü anlayışını proses olaraq başladıb və artıq sərhəd dirəkləri, yəni Azərbaycanla olsun, Türkiyə ilə heç bir sərhəd problemi yoxdur, bir də Gürcüstanla var. Onların delimitasiya, demarkasiya prosesini başlatması bu prosesə rəvac verən və prosesi tətikləyən bir məsələdir. Əgər özünün ərazi bütövlüyünü Rusiyasız həll edirsə, bilirsiniz ki, o komissiyanın tərkibində Rusiya yoxdur və bunun da üzərinə Rusiyanın özünün ərazi bütövlüyü məsələsi gələndə artıq qarşı tərəf olaraq Ermənistanın bu addım atması, konkret olaraq mövqe göstərməsi belə gəlir ki, siyasi diplomatik cəhətdən məntiq bağı var və əgər nəzərə alsaq Rusiyanın nüfuzunu bu məsələdə azaltmaq istəyirsə, bilirsiniz ki, hüquqi dövlətlərin sərhədləri olur, imperiyaların isə periferiyaları olur. Ermənistan bu addımı atmaqla onu demək istəyir ki, sən beynəlxalq hüquqa uyğun bir dövlət deyilsən. Dolayısıyla Rusiya Federasiyasının sərhədləri bəlli deyil, harada başlayır, harada bitir və sənin periferiyaların var deyə mən də ona uyğun sənə demarş edirəm və demək ki, mövqeyimi bildirirəm. Bu çox önəmli presidentdir əslində və bir də Ermənistan əgər nəzərə alsaq, öz qonşusu olan Azərbaycana da artıq bu istiqamətdə mövqeyini bildirməsi, yəni Azərbaycanın olan Azərbaycana qaytarılır, bizim olan bizdə qalır və sərhəd dirəkləri çəkilir. Bu rasional seçimin həm də şartısıdır deyə bilirik.